Aziz və dəyərli izləyicilərimiz, biz hal-hazırda Füzuli rayonu Arazdilağarda kəndindəyik. Gəlişimizin səbəbi şəhid qardaşımız Cəmilli Şakirin mövludu ilə bağlıdır. Qardaşımız yaşasaydı, bugün 29 yaşını tamam edirdi. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Yaxınlarına uzun ömür, can sağlığı, səbir ata eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Azərbaycan sizləri unutmayacaq. Ey qanları ilə tarix yazan igid qardaşlarımız. Əziz izləyicilərimiz, biz hal-hazırda şəhid qardaşımızın yaşadığı ünvana gəlib çatdıq. Allah şəhidlərimizə rəhmət eləsin. Qardaşımızın mövlud günü burada qeyd olunacaq. Cəfər Varif Cəmiloğlu. Oğlum Cəmilli Şakir, Arif oğlu. Müddətdən artıq xidmətdə, ən sayılı hərbi xidmətdə iştirak eləyib, işləyib. Ondan sonra, ondan 5 il sonra gizir kursuna gedib. Gizir kursunu bitirdiyidən bir 10 gün sonra o müharibə başlayıb, birbaşa gəlib gedib ön xəttdə tankçı idi, tağım komandiri idi. O bütün Füzuli bölgəsi olsun, Cəbrayıl olsun, bütün ərazilərin hamısından bu qənimətlər parkı deyilən yerdə o bütün o qənimətləri o uşaqlar hamısı çıxardıb hərbiçilər. 200-ə yaxın demək olar tank çıxardıb da 50-yə yaxın da özümüzünkini təxriyə edibdi. Ondan sonra müharibə başa çatandan sonra müharibəni tam axıra kimi döyüşüb də. Bəli, bəli, tam axıra kimi döyüşüb. Ondan sonra Şuşa ətrafında dumana düşüblər, çənə düşüblər yolun olmaması istiqamətində. Bunlar gedəndə bunların tankları yolu görməyərək tank aşıb da. Həmin tank daha sevdən çıxma olub. Ona görə bunların tankı aşıb orada meşə yolunda. Orada 5 nəfər şəhid olub. Bunlardan bir yerində şəhid olub. Əskərlik xidmətində olanda da o ən salih hərbi xidmətdə olub. O Yenə orada, məsəl üçün, nətər deyək, döyüş olan yerə çıxıb, bir qadan özündə qalmayıb da, raport yazıb, çıxıb posta xidmət edib. Tərtərin Cəmirli kəndində, bax, orada xidmətinə varıb, əskəri xidmət. Gizliyidir, özü seçdi, dedi, yox, işləyirəm, gedib dövlət qulluqçusu olmalıyım. Həm ona görə seçdi, gedib. Cəmirli Elşən Arifoğlu o da, onun da bugün, demək olar, 28 yaşın içindədir, subaydır. O oğlum, aprel döyüşlərində iştirakçısı olub. İndi də Səfərbəliyidən çağırmışlar, o da məsələn döyüşdə olub. İki oğlunuz döyüşdə? Bəli, bəli, ikisi də döyüşdə olub. Bu şəhid olandan sonra onu bıraxdılar, gəldi. Müharibə qutarmışdı yerində, şəhid olandan sonra onu da bıraxdılar. O oğlum da döyüşdə olub, iki oğlum döyüşdə olub. Biri şəhid olub, biri də veteran. Bəli, veterandı. Allah səbir versin. Yani, sağ ol, sağ ol, Allah köməyiniz olsun gəldiyinizə görə. Mən Cəfərov Dilqəm Nurəddin oğlu. Cəmilli şəhidimiz, Cəmilli Şakir Arif oğlunun əmsi oğluyam. Bir yerdə xidmət etmişik, daimi çiyin bəsiyin, bir-birimizə dəstək olmuşuq. Cəmilli Şakir Arif oğlu haqqında onu deyə bilərəm ki, cəsur, intizamlı, nizam-intizama riayət edən bir insan olubdu. İşlədiyi kollektiv arasında seçilibdi, əskərlərlə yaxşı baxıbdı, öz heyətinlə bərabər müharibədə iştirak edibdi. Birinci 2016-cı ildə, aprel döyüşlərində xidmətdə olubdu, müddətdən artıq kimi kiçik çavuş olubdu. Xidmətinin layiqli yerinə yetirəbdi. 2020-ci ildə gedən 2-ci Qarabağ müharibəsində o olubdu təminat hərbi hissəsində tağım komandiri. Tağım komandiri vəzifəsində öz heyətində 6 nəfər heyətdə bir yerdə
bütün Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Şuşa bu istiqamətlərdə bütün döyüşlərdə bəli iştirak edibdi. Əziyyəti böyük olubdu. Bunların bir təfən tankları miniyə düşdü. Ona baxmayaraq sepini dəyişərək təzədən başladılar getməyə. Bunlar dayanmayıblar. Bütün günü evə gəlməyibdi. Evdən əlaqəsi demək olar ki olmayıbdı. Hələ yoldaşlar deyib ki, sənin övladın oldu, ged övladı gör elə qaydasına gəlməyibdi. Ona baxmayaraq gəlməyibdi. Ürəkli olubdu da, qorxaq olmayıbdı. Daim irəli gedibdi. Balaca övladını görmədi. Görmədi. Bilirsən nətər? Kursdan gəldi, getdi döyüşə də. Vaxt eləyə bilmədilər də. Spet eləyib gedə bilmədi. Övladını görə bilmədi. Qorxmaz, qəhrəman, igid, mərd. Heç nədən qorxmurdu, çəkinmirdi. Yəni ki, bu insan elə yerlərə girib ki, onu mən ifadə eləyə bilmirəm də. Çox cəsur idi də. Bu insan şərəfli bir insan. Şərəfli peşəni tutmuşdu. Şərəfi ilə də şəhidlik zirvəsinə ucaldı. Bu günləri qardaşımın doğum günüdür. Cənnətdəki mövluğun mübarək olsun. Ən böyük zirvədəsən, şəhidlik zirvəsindəsən. Allah bizlərə də şəhidlik qismət eləsin. Allah rəhmət eləsin qardaşlarına. Tarbirdi Vaqil Musayboğlu, Şakirin dayısı ya. Şakir bacım uşaqların içində ən əzizi idi. Demək olar ki, çox mərd idi, qorxmaz idi, vətəni sevən, millətini sevən idi. 44 günlük müharibədə əziyyəti çox olub. Həddindən artıq, yəni, düzdür, təminat taborunda idi, gizlidir idi. Axırında da mən əlaqə saxlamışam Şuşada. Düzü bacımın yerinə dedim, hələ müharibə qurtarmayıb. Belə bir söz dedim, necə zəng elədim, xeyli danışdıq, dedi ki, dayı, Şuşanın ətrafındayıq. Dedi, ev gəldirik yatmağa, gecə saat 10 idi. Səhər günü işte, şəhid olublar. Özümün iki oğlum döyüşdə idi. Yəni, həmin dövr üçün qüruruyduq. Qüruruyduq ki, torpağımız işğaldan azad olub. Bizim də övladlarımızın əziyyəti var, pay var. Həmin vaxtı şəhid olanda deyilmə bilir bir 4 sətir söz gəldi. Şəhidlik zirvəsinə ucaldı mənə. Övladlarım yarım sənə əmanət. Atam, qardaşlarım başı ucadır. Ruhum sizinlədir, sizə əmanət. Cənnətdəki ad günü mübarək. Şakir. İsmailzadə Samirəm. Şəhid Vaqif İsmailzadənin həyat yoldaşıyam. Bugün Cəmilli Şakirin ad günüdür. Cənnətdə keçirilən mövludur. Allahdan bacıma səbir diləyirəm. İki körpə balasını böyüdü, boya başa çatdırsın. Onun adına uyğun. Onun adına layıq. Cənnətdəki ilk ad günü mübarək şəhid Cəmilli Şakir. Cəmilli, şəhid Cəmilli Şakirin anası. Mən balamla fəxri idim. Valla çox gözəl oğlu idi. Çox vətənpərvər oğlu idi. Elin obasını, vətəni sevən oğlu idi. Bütün döyüşlərdə iştirak edib. Çox, çox zəhmət çəkiblər, çox əziyyət çəkib. Nə deyim, mən balamla fəxri idim. Bütün şəhidlərə Allah rəhmət eləsin. Mən Gizir Cəmilli Şakir Arifoğlunun həyat yoldaşı Cəmil Abizər. Mən yoldaşımla fəxr edirəm. Həqiqətən həm çox mərd, igid, bir nümunəvi bir qəhrəman, həm oxuduğu məktəb dövrlərində də nümunəvi şagird olub. Yəni, müəllimləri o qədər danışır ki, onun haqqında. Elə öz indi işlədiyi komandirləri hamısı
Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət olsun. Bugün onun 29 yaşı tamam olur. Keçənlərim də müharibə vaxtındaydı onun ad günü. Qoymadı ki, heç nə eləyək, nəsə bir pişirək, nəsə eləyək. Dedi ki, yox, şəhid qardaşlarım var, mən ad günü istəmirəm. Demişdi ki, gələnlərim qəşək keçirəcək ad günü. Amma qismət olmadı. Cənnətdə keçirdiyin ilk ad günüm mübarək. Şəhidim. İki balanı sənin adına layiq böyüdəcəm inşallah. Sənin kimi igid olsunlar, başqa heç nə istəmirəm. Mayor Eyvazov, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu Cəmilli Şakir bizdə xidmət edən müddət ərzində 44 günlük müharibədə və həmçinin ondan sonra müharibənin fəsadlarının aradan qaldırılması zamanında çox böyük şücaətlə göstərmişdi. Belə ki, düşmənin istər düşmən tenkaları, istər digər bizim öz vurulmuş tenkaları, zədələnmiş tenkaların döyüş meydanından çıxarılması, gətirilməsi və bu təxliyə olunmasında çox böyük zəhmət, çox böyük işlər görmüşdür. Bu müddət ərzində, bizlə xidmət etdiyi müddət ərzində həmişə sözün əsl mənasında həm intizamı ilə, həm cəsurluğu ilə seçilən hərbi qulluqçularımızdan biri idi. Cəmilli Şakir, burada iştirak edən yoldaşlar hamısı eyni bölükdə, eyni yerdə xidmət edən uşaqlardır və xidmət zamanı biz onu xatırlayarkən ancaq və ancaq yaxşı şeylər biz onu görmüşdük. Ona görə o elə bir insan idi ki, nəsə bir tapşırıq verəndə həqiqətən sözün əsl mənasında heç vaxtı, yəni oldu baş üstə deyə həmişə bütün tapşırıqları yerinə yetirirdi. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin və sevindirici bir tərəfdən belə bir hal vardır ki, bu günlərim bizim bayrağımız Şuşada dalğalanır və bu şəhidlərin zəhməti, şəhidlərin əziyyəti hədər getmədi. Bu günlərim Azərbaycan artıq ərazi bütövlüyü təmin olunmuş bir respublikadır, bir dövlətdir. Və bu ərazi bütövlüyünün təmin olunmasında və bu döyüşlərdə işğaldan azad olunmuş ərazilərin azad olunmasında da Cəmilli Şakirin də və bizim və bu yoldaşların da özünə məxsus yeri olmuşdur. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən Əsədov Emir, onun rəhmətli Şakirlə bir böyükdə xidmət eləmişik. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə də can sağlıq, Allah onlara şəfa versin. Necə döyüşçü idi qardaşımız? Çox yaxşı döyüşçü idi, onunla bir yerdə xidmət eləmişik. Bir bölükdə xidmət eləmişik. Həmi düşmənin zirehli texnikalarını gətirmişik, həm də ki, bizim öz zədələnmiş texnikaları döyüş meydanından təxliyə eləmişik. Sonra təzədən döyüşə getməsi üçün hazırlamışıq ben. Qardaşımız tankçı idi, hə? Bəli, tankçı, ixtisası tankçıdır. Tank komandiri həmçində. Əliyarov Niyamədin, Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı, şəfa versin. Rəhmətli Şakirlə biz bir yerdə olmuşuq. Biz döyüşdə 44 gün müharibə bir yerdə iştirak eləmişik. Rəhmətli döyüşdə ürəklə bir dəfə çəkinməzdi ki, biz belə döyüş gedir. Döyüş gedə-gedə, yəni biz gedib düşmənin texnikasının minalanmış sahədən və ya da çıxartmışıq, təxliyə eləmişik, gətirmişik təmir məntəqəsinə. Təmir məntəqəsində təmir olunub, təzədən döyüş meydanına qaytarılıb, döyüş gedib. Allah şəhidlərimizə bir daha rəhmət eləsin.
Cəmili Erşan Arifoğlu, şəhid qardaş. Aprel döyüşlərində iştirak eləmişəm, 2-ci Qarabağ müharibəsində iştirak eləmişəm, su qovuşan istiqamətində döyüşlərdə iştirak eləmişəm. Ayrı yerlə xidmətdəydisən? Bəli, bəli. Qardaşım Nolosiyyəz Salih hərbistədə olub, mən 706 nömrə hərbistədə xidmət eləmişəm. Əlaqələriniz olurdu döyüş zamanı? Xeyr, heç əlaqəmiz olmayıb. Özü döyüşcən olub, vətənpərvər olub. Özünlə son elə bir ki, şəhid olmamışdan 15 dəqiqə qabaq əlaqə saxlamışıq. Həmin vaxt, şəhid olunduğu gün. Heç nə, deyirdi, vətən sağ olsun. Yəni, deyirdi ki, o şəhidlikdən qorxmurdu heç vaxt. Şəhidlikdən heç vaxt qorxmurdu. Döyüşcən idi özü. Bütün döyüş bölgələrində iştirak edib hamısında. Aprel döyüşlərində iştirak edib. 2016-da aprel döyüşlərində iştirak edib. Qardaşımdan yadigar iki oğlu qalıb bizdə, Cəmil və Emil. Biz də çalışacağıq ki, onun övladları atası kimi mərd, yiğit olsunlar. Qardaşımın cənnətdəki ilk doğum günü mübarək. Allah rəhmət eləsin, Allah kəlbəsin, Azərbaycan Respublikasının ərazi bütövlüyündə aparılan döyüşlərdə şəhid olmuş soydaşlarımızın əziz xatirəsini bir dəqiqə sükutla yad edirik. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qələbə yurduma tac qoyulan gün, var olsun zabitim, var ol əskərim. İmkanım olsaydı hər döyüşçünün ayağı altında qurban kəsərdim. Əskərlərə yoldaş edin, komandor olsan da şakir, düşmənləri tankla vurub şəhid oldun sonra şakir. Nəzərində gələn fillər, kəş görəydin necə uyur,
övladların Cəmil Emil səninlə çox gurur duyur. Əskərlərə yoldaş idin. Komandör olsan da Şakir. Düşmənləri tankla vurub şəhid oldun son da Şakir. Bayraq məliyimdir, bayraq kimliyin. Bayraq öz yurdunu, öz hakimliyin. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağı orada ucalar.